Gözümüz görə-görə yandırmaq idi məqsəd. Söndürmək yox idi. Söndürmədilər, yəni yağını söndürmədilər. Yəni suyu vuran yoxdur. Və indi özünüz də buradasınız, bütün pajarlar buradadır, çəkildə. Amma orada heç kim yoxdur, yandırmasın. Belə ki, çəkiliş qrupları yəni, gəldi, hamı başladı söndürməyə. Yəni sanki məqsəd burada odur ki, bu bazarı yandırmaq. İkinci bir məqsəd yoxdur.